o tərəfdən gəlirlər. Yoxsa belə getdilər. Hazırda Gəncə Sıra hökumətə qarşısında vəziyyət gərginləşdi. Bir nəfər polis əməkdaşı bıçaqla xəsarət yetirildi. Hücum olundu. Həmən polis əməkdaşı polis maşını ilə yola salındı və insanlar polisləri qovdular parkdan. Vəziyyət çox pisdir. Mətbuatdan anladım. Ölən oldu. Vəziyyət pisdir. Həqiqətən vəziyyət çox pisdir. Polkovnik bıçaqlandı burada. Polkovnik polis əməkdaşı bıçaqlandı. İnsanların gözü qarşısında və vəziyyət pisdir. Yorum. Vəziyyət pisdir, həqiqətən. Biber qazı sıxıldı, biber qazı. Biber qazı sıxıldı. Ay. Ay, gözlərim çıxdı. İnsanlar polisləri qovur ərazidən. Biz hədəf 14-da saytından buradayıq. Polis əməkdaşlarını dövüb qovdular parkda. Həmən polis çıxlayan şəxs. İki nəfər polisə bıçaq xəsarəti yetirdi. Görürsünüz, onu müdafiəyə çalışırlar. Saxladılar. İnsanlar, ay gözümüz çıxdı. Hey!